Yeni bir gündə xoş gördük hər birinizi, dəyərli izləyicilərimiz. Kupçalı 6 sotda 2 mərtəbəli 6 otaqlı çox gözəl baxımlı həyətimiz satışa çıxıb. Həyəti böyükdür, həyətində hovuzu, manqalı və santur qovşağı da inşa olunub. Evimiz yerləşir Vişnov qabaqlarında. Qapıya kimi yol asfaltdır. Evin hər bir tərəfində keçmək mümkündür. Ağac gül əkmək üçün də torpaq sahəsi saxlanılıb. Gördüyünüz bu hissədə həyət üçün santar qovşağı yerləşir. Sənət torpağın kupçasıdır, evi kupçalmaq da mümkündür. Filtrli hovuzu sağ hissədə manqalı quraşdırılıb. Daxil olaq evə. Birinci mərtəbənin döşəməsi bütöv istif oldu. İstilik sistemi kombidir, aboyları vurulub. Birinci mərtəbədə yerləşir böyük qonaq otağı, mətbəxi, yataq otağı, ayrı-ayrıqda santar qovşaq və kombi otağı. Orta ara kəsimlər də qoşadaşdı. Mətbəx mebeli də quraşdırılıb. Birinci mərtəbədə yerləşən yataq otağıdır. Ayrı-ayrıqda yerləşən santar qovşağı. Qiymətin qeyd edim 240 min manatdır. Real alıcılara da indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Sənədi torpağın kupçasıdır, evə kupçalmaq da mümkündür. Gördüyünüz bu hissədə kombi otağıdır. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 4 yataq otağı, balkon, santar qovuşaq və camaşırxana. Gördüyünüz bu hissədə bir yataq otağı var. Balkona çıxış da nəzərə alınıb. Daxil olaraq növbəti otaqlara. Bir daha ev haqqında məlumatı yeniləyim. Vişnovka bağlarında yerləşir. 6 sotlu inşa olunub. Sənət torpağın kupçası var. Evə kupça almaq da mümkündür. Qiyməti 240 min manatdır. Real alıcılara da indirim olmasaq. Əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəsi qeyd olunub.